Salam hörmətli izləyicilər, bu dəfəki mövzumuz gəlir vergisi ilə bağlı azad olmalarla bağlı olacaq. Belə ki, bildiyimiz kimi əmək müqaviləsi bağlayan şəxslər gəlir əldə edirlər və onların əldə etdiyi gəlirə görə 2019-cu ilə qədər 14% miqdarında gəlir vergisi tətbiq olunmaqdadır. Və bu, hazırki məcəllədə də elədir. Lakin 2019-cu ildən başlayaraq əmək müqaviləsi ilə işləyən şəxslərin gəlir vergisindən xüsusi azad olmaları nəzərdə tutulmuşdur. Belə ki, əgər şəxs qeyri-neft sektorunda və ya qeyri-dövlət sektorunda fəaliyyət göstərərsə və belə deyək ki, özəl sektorda çalışaraq əmək müqaviləsi ilə gəlir əldə edərsə, onların gəlirlərinə xüsusi miqdarda bir güzəşt tətbiq olunacaq. Belə ki, 8000 manata qədər gəlir əldə edən şəxslərin gəlirindən 14% miqdarında tətbiq olunan vergi tutulmayacaqdır. Qeyd edək ki, keçən illərdə demək, gəlir vergisinin tutulması büdcə sektorunda belə idi ki, demək, əldə olunan gəlirdən 173 manat çıxılmaqla yerdə qalan hissəni biz əgər 14%-ə vururduqsa, artıq 2019-cu ildən başlayaraq o məbləğ 200 manata qaldıraraq 200 manat məbləği çıxılmaqla və digər əgər şəxsin başqa bir güzəştləri də yoxdursa, qalan məbləği 14%-ə vurmaqla hesablanır. Ancaq özəl sektorda isə bu məbləğ fərqli şəkildə tətbiq olunur, güzəşt tətbiq olunmaqla deməli tutulur. Belə ki, məsələn, 8000 manatdan yuxarı əmək haqqı alan şəxslər yalnız 8000 manatdan yuxarı olan hissənin 14%-ni ödəyəcəklər. Qeyd edək ki, bundan başqa sosial sığorta ödənişlərində də dəyişikliklər edilmişdi. Belə ki, deməli, vergi ödəyicisinin əldə etdiyi gəlirin 200 manata qədər olan hissədə 200 manat hissəsindən 3% miqdarında deməli tutulma ediləcəkdir sosial sığorta haqqı. 200 manatdan yuxarı olan hissədən isə 10% miqdarında məcburi sosial sığorta haqqı tutulacaqdır. Bununla yanaşı da eyni zamanda müəssisələrin ödədiyi sosial sığorta haqqında da dəyişikliklər edilmişdir. Belə ki, əgər şəxs 200 manata qədər şəxsə ödənilən əmək haqqının 200 manata qədər olan hissəsindən müəssisə, demək, 22% miqdarında məcburi sosial sığorta haqqı ödəyəcək, 200 manatdan yuxarı olan hissədən isə 15% miqdarında sosial sığorta haqqı ödəniləcəkdir. Qeyd edək ki, bu əvvəlki dövrlə müqayisədə artırılmışdır. Belə ki, bu əvvəlki dövrdə 3 və 22% idi, diferensial deyildi və nəticədə həm işçi tərəfindən sosial sığortaya ödənilən məbləğ artdı, müəssisə tərəfindən ödənilən məbləğ artırılmışdır. Bu isə ümumilikdə hər bir şəxsin pensiya fonduna yığılan məbləğin artması deməkdir ki, təbii ki, bu da deməli şəxs əgər pensiyaya çıxdığı zaman onun sosial sığorta şəhadətnaməsində toplanan məbləğin artması deməkdir. Bundan başqa qeyd edək ki, gəlir vergisi ilə bağlı digər azad olmalar da vardır. Bildiyimiz kimi, fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslər, gəlir vergisi ödəyicisi olan şəxslər əvvəllər 20% miqdarında məbləğində vergiyə cəlb olunubsa, gəlirləri artıq 2019-cu ildən başlayaraq onlara 75% güzəşt nəzərdə tutulmuşdu. Belə ki, onlar əldə etdikləri gəlirlərinə xərclər çıxıldıqdan sonra mikro sahibkarlıq subyekti olan gəlir vergisi ödəyiciləri qalıq məbləğdən, mənfəətindən 75% azaldılmaqla geridə qalan hissəyə 20% miqdarında gəlir vergisi tətbiq olunacaqdır. Bu isə ümumilikdə xərcləri olmayan gəlir vergisi ödəyiciləri olan fərdi sahibkarların dövrəsi demək olar ki, 5% miqdarında bir gəlir vergisi məbləği deməkdir. Bugünkü mövzumuz bu qədər. Sağ olun.